Salamlar. Necəsiz? Bu səfər sizinlə pəhriz yeməyi hazırlayacağıq. Deməli, 4 orta boylu kartof. Bunu qəşəngcə soyutma, hamısı soyutmadır zaten. Soyutma edirik. Sonra əgər kökünüz yekədirsə 1 ədəd, balacadsa 2 ədəd. Bunu da doğrayıb əlavə edəcəyik üzərinə, yəni kartofun üzərinə. Sonra istəsəz toyuq əti, mal əti və yaxud da kalbasa, sosiska bu formada da, yəni soyutma, ancaq soyutma əlavə edə bilərsiniz. Təbii ki, mən arada vururam, arada vurmuram. Çünki yoldaşımın istəyinə əsasən edirəm. Bizdə pəhriz yoldaşım saxlayır. Deməli 2 ədəd xiyar, yəni əgər xiyar balacadsa 2 ədəd, böyükdürsə 1 ədəd. Pomidor yenə deyirəm, böyükdürsə 1 ədəd, kiçikdirsə 2 ədəd. Çünki pomidor nə üçün 2 ədəd mütləqdir? Soçun olmalıdır, yəni biraz yumşaq olmalıdır, dad qatmalıdır, ləzzət qatmalıdır. Və göyərtilərdən, təbii ki, burada məndə qabda vəzəri falan bir çox göyərtilər var, amma mən hamısını vurmuram. Biraz şüyüd, cəfəri, ən əsaslı çalışın. Cəfəridən çox istifadə edin. İstəsə sizin üçün detokslar da hazırlayaram. Yorumlara yazarsınız. Sonra 1-2 ədəd turp, çünki turpu çox vura bilmərəm, acılıq verməsin, bərkilik yaratmasın və duzlu xiyar. Yenə də kiçikdirsə 2 ədəd, böyükdürsə 1 ədəd duzlu xiyar, 2 xörək qaşığı qarıq, istəsəz əlavə edə bilərsiniz qarğıdalı, yəni konserva qarğıdalı. Sonra qəşəngcə qarışdırırıq. Bir də mən burada soğan da əlavə eləmişəm. Yəni edə bilərsiniz dajı. Bir diş balaca sarımsaq, göy sarımsaq varsa, göy yerindən, yəni yaşıl sarımsaq varsa, onun yaşıl yerindən vura bilərsiniz. Yəni keyfiniz nə istəyir vura bilərsiniz. Ancaq hamısı soyutma və ancaq hamısı necə deyim, meyvə tərəvəz olmalıdır və istəsəz ət də əlavə edə bilərsiniz. Hazırladığınız məhsulların hamısını bir-bir əlavə etdikdən sonra onları yaxşıca qarışdırırıq. Nə yağ, nə duz qətiyyən istifadə etmirik. Çünki bu pəhriz yeməkdir. Duz olmaz, şəkər olmaz və ən əsas da yağ olmaz. Bunları rasionumuzdan çıxardırıq. Hətta bunu çörəklə, belə lavaşla belə qətiyyən yeməyin. Qara çörəkdə yəni ehtiyac yoxdur. Çünki rəngdə hamısı. Nəysə, əgər bəyəndinizsə, zəhmət olmasa like atıb yorum yazıb abunə olmağı da unutmayın. Hələlik.